Dəyərli dostlar, əziz izləyicilər, şəkildə gördüyünüz şəxs Ağcabədi rayonunun Məhəmməd küçəsində yaşayan 25 yaşlı Roman qardaşdır. Qardaşımız qaraciyər seriozundan əziyyət çəkir. Təcili qaraciyər köçürülməlidir. Əməliyyat üçün 45 min manat pul lazımdır. Vaxt çox azdır. Xahiş edirəm Azərbaycanımızın bütün yardımsevər, xeyirxah insanlarından qardaşımız üçün əlinizdən gələn maddi köməkliyi edəsiniz. Qardaşla əlaqə saxlamaq üçün, qardaşa yardım etmək üçün gördüyünüz hesab nömrəsinə istədiyiniz məbləği yollaya bilərsiniz. Hər birinizdən xahiş edirəm, Allaha xatir, qardaşımızın cavanlığına xatir, əlinizdən gələn maddi köməkliyi edəsiniz. Onu da qeyd edim ki, qardaşın qapı bir qonşusu 4 ildir ki, Podolski şəhərindən durmadan bizim layihəmizə maddi yardımlar edir. Qardaş özü hal-hazırda Rusiyanın Podolski şəhərindən də Roman qardaşımız üçün əlindən gələn maddi yardımları edir. İnanıram ki, xeyirsevər Azərbaycan milləti qardaşımız üçün öz maddi dəstəyini edəcəklər. Allah sizlərin hər birindən razı olsun. Allah əl tutan əllərinizi hər bir zaman uca eləsin. Mənim əziz, xeyirxah xalqım, əziz, mərhəmətli millətim. Çox sağ olun. Allah sizlərdən daim razı olsun. Hər vaxtınız xeyirli olsun, əziz və hörmətli izləyicilər, hər birinizi xoş gördük. Dəyərli dostlar, əziz qardaşlar, əziz böyük ailəmiz, bugünə olan birinci videomuzu çəkirik. Çəkişimiz ilk olaraq həyətimizdədir. Bugün də bizim həyətimizdə qurbanlıq heyvan kəsilir. Allah kəsilən qurbanlarımızı qəbul etsin. Bizim xeyriyyə işlərimizə 4 ildir Rus Belqograd şəhərindən, daha doğrusu Belqograddan yardımlar edən dəyərli əmimiz, Yasəf əmimiz adından kəsilir. Həmişə xeyriyyə işlərimizə Mehdi balamızın adından yardımlar edir. Əmi var olsun, bugün həyatımızda qurbanı kəsdirir. Biz isə hər zaman olduğu kimi qurbanı kəsib, ehtiyacı olan insanlarımıza aparıb pay edəcəyik. Allah qəbul eləsin, Allah nə niyyəti, nə arzusu var, inşallah o arzuya, o niyyətə çatdırsın, inşallah. Bugün, dəyər dostlar, kimlərin doğum günüdürsə, hər birini təbrik edirəm bizim Binəqədi kəndində yaşayan. Rauf doktorumuz var, dostumuz, onun oğlu Məhəmmədin 32 yaşı tamam olub bir münasibətlə. Məhəmməd qardaşı da təbrik edib, ona can sağlığı arz edirəm. Və dəyərli dostlar, bugün həm də bizim üçün əlamətdar bir gündür, bizim üçün sevinçli bir gündür. Həm sevinirik, həm də üzülürük, sevinirik ona görə ki, bugün böyük ailəmizin başda mərhum Əlizadə əminin maddi dəstəyi ilə bax, tikilən, ucalan bu gözəl evin bu günlərim 2 yaşı tamam olur. Yəni, biz 2020-ci ilin bugünkü günü, yəni 8-ci günü bu evdə, yəni bu təzə tikilən evimizdə yaşamışıq. Bugün 2 ili tamam olur. Allah mərhum Əlizadə əmiyə qəni-qəni rəhmət etsin. Bu evin tikintisinə dəstək olan dünyadan köçənlərə Allah rəhmət eyləsin. Yerdə qalanlara can sağlığı versin, uzun ömür versin. Mən bir daha xahiş edirəm, əziz qardaşlar, əziz bacılar. Hər birinizin
əziyyətiniz, hər birinizin əməyiniz olub bu evin tikilməsində. Bugün biz bu evdə yaşayırıq, rahat yaşayırıq və hər yatanda, hər duranda hər birinizə duacıyıq, hər birinizə təşəkkür bildiririk. Sizlərdən də xahişim odur ki, haqqınızı halal edin inşallah. Bugün həyatımızdə, yəni təzə evimizdə inşallah süfrə açacaq. Əsgər balamız, Elşan balamızı qonaq çağıracaq. Fransada yaşayan Nuray balamızın atası da bizə pul göndərmişdi. Xahiş etmiş ki, Elşan üçün tort alarsan. Elə qərara gəldi ki, bugün həm də evimizin 2 yaşı tamam olur. Qoy elə əsgərimiz gəlir, bizim evdə qonağımız olsun inşallah. Hər kəsdən xahiş edirəm, videomuzu bəyənin, videomuzu paylaşın ki, çəkilişimizi daha çox insanlar görsün. Heyvanımız da şükür Allaha kəsilib, artıq qar yağdı kişi paylara ayırıbdır, hissələrə ayırıb edir. Allah qəbul eləsin, Allah sizi də yormasın qar yağdı kişi. Allah qəbul eləsin. Amin inşallah. Allah kabul etsin inşallah. Amin. Allah kabul etsin. Amin. Aha. Bilmirəm, mən evdə deyiləm. 10-15 dəqiqə gedəcəm, nə olur? Bəli əziz, artıq gördüyünüz kimi ətlərimiz də tam olaraq hazırdır. Allah qəbul etsin inşallah. Amin. Dəyərli dostlar, əziz qardaşlar, hal-hazırda biz təsərrüfatçıların işlədiyi sahəyə gedirik. Orada inşallah kəsilən qurbanlıq heyvanının ətini onlara iş başında çatdıracaq. Hər birinizdən xahiş edirəm, videomuzu bəyənin, videomuzu paylaşın ki, çəkilişimizi daha çox insanlar görsün. Salam əleyküm, yorulmayasınız. Allah sizi yormasın. Gəldik, çatdıq. Bu dəfə nə uzaq yola gəlmişsiniz? Deyəsən işsizlik. İşsizlik sizi gətirib çatdırıb, çıxardıb Kürdəmirin kəndinə. Allah sizi yormasın. Ruslan, WhatsApp-ımı da gətir də. Allah köməyi. Soğan alağı. Vay fərmanəmi. Bara işçilərimiz qozdan zaddan qırıq yerlər mi? Qoz. Yoxsa qoz qalmıyor? Qoz da var, nərdə var. Çırpıflar amma üstündə
azdan çoxdan qala. İnanmıram bu qara fəhlələrə bu qozdan qala valla. Bu bəxti bunların bu. Əgər qalmış olsa da çürük qoz olacaq. Yaxşı adamdılar, demirlər, qırırıqda, narda qırırıq, ondan da bunların bəxti olsaydı, yazılar deyək, belə alaqlı yer. Alaqlı yerdə gəlib soğan alaq eləməzdi. Allah canınıza dəyməsin, Allah sizi kimlərin var eləsin. Amin. Kömək eləyənlərin Allah ömrünü uzun eləsin. Çox çətindir, bax, dəyərli izləyəcək. Bu əzabla, bu zulümlə soğanı becərsən. Bax, hələ bir neçə ay, bax, bu belə bu vəziyyətdə dərmanlanacaq, kübrələnəcək. Alağından çıxart. Görə pula gedəcək, getməyəcək. Yazda da gəlir kisəsi olur 8 manat. Digər soğan əkən. Bunu sən xeyir götür. Bax, bil belə əziyyət. Çətindir. Bu niyə bu qədər alaqlı olsun, ay fərmanələm? Elə bir şey, alaq dərmanı vurmayıblar. Niyə? Bu göy soğandır. Bu elə bir dəstə soğan olacaq da, Elşən. Dəstə soğan. Hə, bunu başlığa saxlamır da, hə? Ay, sonra ləkə saxlamaq üçün, yarpanda ləkə olmamaq üçün dərman vurmayıblar. Ona görə də belə alaqlıdır. Hə, işçilər gündəliyə işləyir də, yəni... Allah bərəkət versin, nə arası deyil. O da heç iş tapılmır, ey. İş yoxdur, iş də yoxdur, dəyərli izləyicilər. Fəhlə işi yoxdur. Mükərçiliyə də qağa iş yoxdur. Valla, yoxdur, fəhləçiliyə də iş yoxdur. İş tapanda sevinirik, geri Allah tapılmır. Vah, var idi, işçi tapmaq olmurdu. Vah, var idi, yalvarıb növbəyə dururdu. İndi... Hansı bir qadiyə zəhvurram ki, qurban kəsmişik, deyir Allah haqqı, evdə iş yox. Allah qəbul eləsin, Allah canlarını sağ eləsin, kölgələrin qalın eləsin sizlə belə. Bizi yadına salanlar çox sağ olsun, Allah əvəzin versin, ölənlə rəhmət eləsin, balasını saxlasın. Amin. Allah sizə də dəyməsin. Amin. Kənlərində məhsulu bol olsun, biz də gedək işləyək qadına. Amin. Allah sənin də ölənlərinə rəhmət eləsin, balanı saxlasın, əziyyət çəkirsən. Allah sizdən razı olsun. Deməli, bugün əziz zəhmətkeş insanlar, qurban kəsmişik bizim xeyirxalq əmimiz, Belqaqaratda yaşayan Yasəf əmimiz qurban kəsib. Gəlmişik, kəsilən heyvanın ətini sizlərə verək. Siz zəhmətkeş insanlara. Çünki sizlər o əti dadanda, o əti yiyəndə Allaha da xoş gedir, Allah da qəbul edər inşallah. Allah qəbul eləsin. Allah əvəzin versin. Allah qəbul eləsin. Balasını saxlasın. Eşən, salam ələkəm. Axşamın xeyir olsun. Bizə ki, axşamın salı dişdir. Sizlə belə elə qadrını məsələ dişəm. Bizə qiymət verir. Bir bacı kimi, bir qardaş kimi qədrimizi bilir. Çox sağ olsun. Sizlə belə. Allah qəbul eləsin. Amin. Burdası bol olsun. Canı sağ olsun. Çətindir, bibi. Allah haqqı. Fərmanın da kömək olsun ki, elə bir qardaş kimi. Salam, salam, Zəfər. Necəsən, nə var, nə yox? Yolladım qadası, yolladım. Al, Rustam bunu. Sizin işiniz çətindir. Çətindir. Valla, Quran haqqı. Həmi, nədir bax bu insanların gündəliyi nədir? 10 manat. Vay, dədən ələ Allah. 10 manatında ən azından 5-in altısını rasxod edir. Bir çörək yer 40 qəpik. Çətindir bura. Çətindir, bala. Çox çətindir. Əhlət çox çətindir. Vəziyyətimiz çox çətindir. Ağırdır. Gör, nə qədər əyilib qalxırsan. Hər yandan xəcalətik. Xeyrimiz, şərimiz var. Ehtiyacımız çoxdur. Aya, yox, bunları heç toya çağıran düz eləmir. Çətindir. Valla, Quran xətinizə dəyməsin, sizə qurban. Hər yandan xəcalətik. Sizi toya çağırıb, sizə dəvətləmə verib, pul niyyəti ilə sizi toya çağıran, valla, insafsızlıq eləyir. Şəxsən mən olsam, mən toy eləyəsi olsam, sizə çağıraram, dəvətləmədə də yazaram ki, mənim əziz analarım. Gəlin, Ruslanın toyunda iştirak eləyin, yeyin için sizin bir dənə sağlığınız. Onsuz da çağıracam. Allah köməyin olsun. Onsuz da çağıracam. Allah atana rəhmət eləsin. Bir padarka alıb gələri yoxdur. Elə, sizin özünüz padarkasınız bizə. Çox sağ olun. Bax, bu yazıq yetim anamız, yetim nənəmiz. Günü 10 manata burada zulüm əkir, deyir, zulüm əkir bu. 10 gün işləsə 100 manat alır, 100 manatını da 10 gündə 50 manatını ilə bax bura gəlib getdiyinə görə verir yeməyə qəndə. Bunun taqir 5 manatdır. Çətindir, ana, çətindir. Bunun taqir 5 manat.
Bir dənə nə olar, dua eləyin. Allaha dua eləyin. Rusiyada müharibə diyansın. Amin, amin. Oradan vəziyyət sakitləşsə, yenə oradan sizə kömək gəlir. Allah onlara da. Gələcə, deyə bax, onlara səbəb 4 ildir sizlərə kömək eləyik. Xudavəndi kərim Allah millətimizi harda yaşamasından asılı olmayaraq qorusun. Vallahi çəkilişə baxır onların da ürəyə sızıldayır. Bu dəqiqə baxırlar, deyirlər şaşayarlar. Əlimizdə imkan olardı, yerkənə dəyərdik. Onlara hər əsənə bir 20 manat bizim adımızdan pul verir. Amma yoxdur da. Sağ olsunlar, olanda verir. Əlbəttə verirdilər, əlbəttə. Həməşə yadlarına salıblar. Qurban olum, Allah bax bu kasıbların, Allah bu... Yadlarına salıblar, həməşə yadlarına salıblar. İmkansızların, ya Rəbbim, duasını eşit, ya Rəsulallah. Amin Allah. Bu insanların duasını eşit, bunlara səbəb dünyamız düzəlsin. Bizim qürbətdə yaşayan qardaşlarımızın maddi imkanları yaxşı olsun. Onlar bunlardan heç bir zaman kömək əllərini kəsmirlər. Belə zamnında olsunlar. Allah özü kömək olsun. Allah özü belə balaları saxlasın. Allah darlarına dursun. Allah köməklər olsun sizlə belə. Amin inşallah. Ölənlərinə rəhmət eləsin. Canlarında sağ balalarına deyilsin. Amin, amin. Allah razı olsun. Çox sağ ol. Razıyır ki, harada olmaqlarına baxmayaraq. İmkanı olanlar həmişə bizi bir bacı kimi... Onlar da bizə bir qardaş kimi yadlarına salırlar. Çox sağ olsunlar. Dünyamızı düzəlsin, amin. Onlar da bizə kömək eləsin. Amin. Allah özü kömək olsun. Amin, amin inşallah. Yazıqdılar, onlar da millət, o da insandır. Bu harbəni bizə görməyək. Nə biz, nə onlar, heç bir millət. Amin. Saat neçədən fərmaləm işləyirsiniz? 8 saat işləyirik. Sutkada 8 saat. Bəli, 8 saat. 6-ya kimi buranın? Saat 9-da elə bir çürük şey olur da səhər-səhər. Elə bir saat 1 ətən işləyirlər, 4 saat eləyir. 2-də də durub 6-da çıxırıq. 4 saat da axşam qədər. 8 saat işləyir. Dayanmadan vur getsin. Da dayanmaq da olmaz da. Yox, çay vaxtına çıxmırsınız. Çay 15 dəqiqə çıxırlar. 15 dəqiqə, belə 10 dəqiqə çıxırlar. 4 saat içində 2 dəfə çaya çıxırlar. 8 saat. Ni buranı bax neçə gündür vurmusunuz? Dünən. Dünən başlamısınız bura? Yox, sıradan hər şey. 3 gündür bax buranı başlamışıq. Alaqlı olduğuna görə. Ay, çox alaqlıdır vallahi. Deyə baxın da dəyərli izləyicilər. Bir-bir hamısını alağa dənləyir. Bir izləyicilər də görür. Bir-bir bax burdakı alağın hamısı əziz izləyicilər. Bir-bir əllə çıxır. Bıçaqla. Ketmanlama burada işləmir də, demək olar ki. Yox, yox. Çətin. Ortada bununla. Yəni belə aranı hə vurur. İççi yazıq neynəsin? İççini. Çətin deyə alaq. Qarış qarış, Quranan da olsun qarış qarış. Həm də yer nəmdir. Deyə, bacı yazıq şetmanı vurur. Sətin, heç olmasa vermə aləm. Burada onda təzə sulanıb bura. Yox, əksinə belə yaxşı, quralıda qaysaq götür soğanı tur. Eləmi sən Allah? Belə keçir, belə rahatdır. Belə işi imkansızdır. Əkən də qramal gölə. Yox, əkən nəyini qınıyasın, əkən yazıq neynəsin? İmkan yoxdur, valla, imkansızdır. Neynəsin, əkən də hələ risk eləyir. Hələ bu yazı gözləyir. Yazı gözləyir ki, görək yazda nə olacaq. Hələ bilməyimiz yazıq bundan nə qədər pul çıxardacaq. İndi deyəcəm, bu baş soğandı da, dəstə. Dəstə, qum soğan, qum. Başlığa saxlamayacaq da bunu. Yox, yox, bu. Nə bilim, tək ki yaxşı olsun, Allaha qurban olun. Allah sizə kəssinin malı pula getməyə yaxşıdır. Bu boyda ferma tikiflər mal saxlaya bilmirlər. Ay, yox, çətindir. Elə bir ki, xərci borcunu ödəmir. 5 manata pres olar. Ay, xərci borcunu ödəmir. Az qala arpa 1 manat olar. 7 manat pres. Pres 7 manat. Xərci borcunu ödəmir. 7 manat har. Pres nədir? 7 manat. Yem çox bahadır. Yem. Bahadır, bahadır. Azərbaycanda yem çox bahadır. Bahadır, bahadır. Yem bahadır. Hər bir əziyyətə dözürük, amma boğulumuzun bağ olmağına dözmürük. Undur, şəxsən mən dözmürəm, dözə bilmirəm. Ürəyim ağrıyır, özüm kasıvam, kasıv ailəsiyəm, fəhləyəm. Hər şeyə dözmək olur, ona yeməməkdə biraz olar. Bibi, onun qalmağı bu illikdir, müvəqqətidir. Elə, bu müharibəyə görə, Rusiya, Ukrayna müharibəsinə görə. Ancaq ona görə nə rəhəm. Hələ, valla. Şəxsən mən ona görə nə rəhəm. Allah özü rəhəm. Bu illərim, bax, bu yaza çıxaq. Azərbaycan özü Allah rəhmi eləsin. Bu illərim əkdiyi taxılın 90%
tələbatı ödəyəcək. Bayaqdan 60% idi. 40% qıraqdan ixal olunurdu. İndi 90% hələ bəlkə də çoxdur. Ağdərədə də çoxdur. Hə, bilirsən, çox əkəlləri yer təmizləyir, minadır. Hə, belə. Elə bir qarış-qarış. Bax siz necə ki burada, bax alağı qarış-qarış vurursunuz. Bax and ol Allah'a, gedib gözüm mən görmüşəm. Quran haqqı hələ siz deyək, məsələn, 3 günə bu qədər yer, o 20 sot yerdə, orada gedib görmüşəm mən. Dəhşətə gəlmişəm. Bir minanın üstündə 2 nəfər. Həmi həyatın risk edir. Bir dənə minanı yerdən çıxartmaqları 2 nəfər görmüşəm, 2 saat yarım vaxt aparır. Sürünə-sürünə, itiliyir. Allaha and olsun. İndi hamısı da şərəfsiz uğraşlar, hamısı minalif də. Bax, deyək, bil belə bizim münbit torpaqlarımızı zəlil günə qoyubdular. İndi oradan təmizləyən neçəni əkirlər. Mənim nəvəm müharibədədir orada Ağdərədə. Oradan gələn dedi ki, mama, nələr torpaqlar əkirlər, taxılar sürürlər, yerlər mənlər deyir orada öz dillərinə danışan ki, buna bax, torpağımızda taxıl əkirlər. Şərəfsizlər, torpağınız olur sizin. Deyir sürürlər, maşallah. İndi bir iki ildən sonra, bax sizin də işiniz artacaq. Orada sizə elə bir ehtiyac olacaq, orada paniklərə, nə bilim, təsərrüfatlara. Mən ara bir gedib görürəm də fərmanəmi. Düzələcək. Düzələcək, bu belə getməyəcək. Çörəyimiz bol olsun, heç kəsə möhtac olmayaq. İnşallah. Ehtiyacımız olmasın, bir dənə sağlıq olsun. İş problem olmayacaq. Olmayacaq. Bu bir kil çətinlik var. Bu müharibə, Rusiya-Ukrayna müharibəsi bütün bəşəriyyətə, dünyaya öz mənfi təsirini göstərir. Bax, un niyə bahadır? Ukrayna, Rusiya neçə ölkəyə taxıl ixal eləyirdi. Gözəcəyik, müharibə qutarsın, hər şeyə dözərik. Aya, inşallah. Qayqımızı çəkən belə qardaşlar var, balalar i̇nşallah. Var, oğullar var. Belə dünyamızın yəsi, belə yəyimiz başımız. Valla bir Şəmkirdə qardaşımız var, Sankt-Peterburq şəhərdə yaşayır, sağ olsun. Həmişə cəmaata bax, sizə un yardım eləyirdi. İndi o da yazıq Rusiyadadır, vəziyyətindir, hələ bilmirik onun vəziyyəti orada nətərdir. Allah kömək olsun, Allah kömək. Bax, bilmirik yazıq hansı vəziyyətdədir, Allah özü kömək olsun. Həlbəttə Allah özü kömək olsun. İndi vəziyyət yaxşı olanda un da deyəcəm qardaşlar, deyəcəm yox, özləri görür. Hər ənizə 10 kilo un, heç olmaz. Kömək də bir həftəni yenə yola vermək olar. Allah köməklər olsun. Allah köməklər olsun. Allah onların canına sağlıq versin. Çox eybi yoxdur. Nə vaxt imkan ona görə. Amma tək onların işin olmasın. Amin. Onlardan da bizə çox xeyir gəlibdir. İtirmirik. Allah sağ olun. Valla deyək, belə pit çıxmasın. Halalınız olsun. Çox sağ olun. 10 man deyirsiniz ki, 10 manata işləyirik. İndi siz buradan gərək bir 4 sutka işləyəsiniz ki, bugün sizə verilən qurban əti, 2 kilo əti yedib alasınız. Allah kömək olsun. Böyük köməkdir. Qurana and olsun. Nə niyyətləri varsa, nə arzuları varsa, Allah arzularına çatdırsın. Amin. Hər şey həyatda ürəklənir. Allah özü o sanata salsın. Amin Allah. Bu yəni sizin kimi insanlara böyük bir köməkdir. Əlbəttə. Çox sağ olsunlar. Çoxlar olsun. Biz də valla çalışırdı. İndi Fərmaliyəm görür, hardan gəlmişik bura. Çox sağ olun. Biz də istəyirik ki, o sanat ola. Çox sağ olun. Kəstələnən də suava batsın, biz də suav qazanın. Bir qardaş kimi, bir balaq kimi. Allah xoşunuz olsun. Allah köməyiniz olsun. Biz yaddan çıxartmamışsınız. Allah darınıza dursun. Çox sağ olun, anam. Ölənlərinizə rəhmət eləsin. Allah razı olsun. Fərmaliyəmi, 5 dəqiqə qalıb çıxa bilərlər zamaha. Gəlin bəri qızlar. Başınıza dönün, 5 dəqiqə qalıb gəlin. Belə deməyin, niyə? Siz işinizdə nə edirik? Bizim qadınız eşindir, biz də sevinirik. Allah da sizi həmişə sevindirsin. Deməli, qozun üstə qalmıyor, inan bunu. Mən inanmıram ki. Ustana kömək eləyim, gəlsinə bir deyə, burada paylaq, hə? Hə, evdən set qədər durursak, götürün, gəlin qadan alın. Ay, bibi, bu tərbət öyrəm, mən deyim, xəyyəm kişiyə yığmısan. Hə? Yox, bundan xəyyəm kişi şoraba qoyur. Hə, apar. Yox, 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 sağ ol, bibi. Şorabaya yığmısan mı? Hə, hə, qədər. Onda yox asıl olur, bibi. Hə, hər tərəfli ilə hər şəyə istifadə eləmir. Yox, ehtiyac da, Ruslan. Ruslan, payla qədər. Elə deyək, burada böyle, bibi, əmlər, qeyd elədim də sizə. Həmin adı nə idi? Qardaşın göndərəmin. Hə, Belqaqrafda yaşayan əmimiz tərəfindən kəsilib. Sağ olsun, Allah kömək olsun. Halal, halal. Xoşunuz olsun.
Qəşəng də heyvandır, iri heyvandır. Halalınız olsun. 2 kilo yarım, 3 kilo yaxın ətdir bibi. Allah kömək olsun. Allah pişirin. Allah qəbul eləsin. Böyük kömək. Allah amin. Allah darına dursun. Quran haqqı fərmanı. Özünü bol eləsin. Böyük kömək. Amin. Amin. Əlbəttə. Sən ayda bəlkə də bunlar bir dəfə ət yeyim. Bilirəm. Mən qəşəng bilirəm. Haqqı deyirəm də düz deyirəm. 10 manatdan çörək alasan, gəndə alasan, çay alasan. Yolu satmaq olmaz. Ehtiyacımız çoxdur. Allah dəyməsin. Bizə böyük kömək. 10 manatımla verə bilmərəm axı. Bizə yetələnməyə nə yeri var? Allah kömək. Allah sağ olsun. Allah köməyiniz olsun. Başımıza dönürəm. Allah sizi yormasın. Bala, sizin də Allah köməyiniz olsun. Sağ Allah sağ oğlunu saxlasın. Sağ sağ. Dillağızda anamız. Dualı anamız. Üzün ağ olsun. Ananın südü halalın olsun. Sən də elə onlarla bərabər, qardaşlarla bərabər əziyyətimizi çəkirsən bir balamız kimi. Bir qardaşımız, bacımız, balası kimi. Çox sağ olun. Allah sizin də ürəyinizi eləsin. Qardaşların da ürəyincə olsun. Hər şey həyatda. Nə verirlər Allah qəbul eləsin. Amin. Təşəkkür edirəm. Hal hal olsun. Arzularına çatsın. Sağ olun. Köməklərin. Allah özü kömək qorusun. Amin. Çox sağ olun. Amin. Amin. Minnətdaram. Çox sağ olun, var olun. Siz də sağ olun. Dəyərli dostlar, əziz qardaşlar, çəkişimiz sona çatdı. Uca Allah hər bir kəsilən qurbanı, hər bir edilən ehsanı öz dərgahında qəbul etsin. Əmican, var olasan bu gün bu ailələri nə qədər sevindim. Bu günlərim 100 nəfəri deyərdim ki, 50 nəfərin bu günlərim qarnı doyurdu. Yəni bunların hər biri ağır külfətdirlər. Hər birinin evində 6-7 nəfərdən ibarət alədlər. Həqiqətən böyük bir savab iş oldu. Böyük bir savab iş oldu belə zəhmətkeş insanlar üçün. Allah qəbul eləsin. İkinci çəkilişimizdə inşallah görüşənə qədər. Allah kömək olsun. Allah sənin də onun da köməyin olsun. Amin. Amin. Çox sağ olun ki, yadlarında elə sizin də onların. Çox sağ olun. Çox var olun. Allah sizdən razı olsun.